Bəh, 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 bəh. Salam hörmətli izləyicilərimiz. Hamınızı xoş gördük. Bu günləri sizi gəlmişəm 128 nömrəli tam orta məktəbin yanına. Gəlmişəm sizə 2 otaqlı, 3 sotun içində beləsinə bir heyət bacası olan bir heyətlə tanış eləməyə. Hörmətli izləyicilərimiz, evimiz 2 otaqlıdır. 2 otaq, bir sanuzel, bir mətbəx və beləsinə də bir eyvan. Yola, məktəbə yaxın bir yerdədir. İndi isə gəlin evlə sizi tanış edim, hörmətli izləyicilərimiz. Bu evimizin heyət yana hissəsidir, heyət hissəsidir. Bu isə evimizin eyvanıdır. İndi zəhmət olmasa mən bir dənə buradan nar yeyirəm. Sən bir dənə gir, evi çək, gəl, ondan sonra burada səni gözləyirəm. Hörmətli izləyicilərimiz, öz heyətindən çıxartdığım, dərdiyim bir nar. Həqiqətən qəşəng nar da hələ dənələməmişəm inşallah. Gələrsiz bir yerdə yeyərik. Hörmətli izləyicilərimiz, evimiz 128 nömrəli məktəbin yaxınlığındadır. Bayaq sizə dediyim kimi, marşrut xəttinə hardasa 100, 120, 130 metr, məktəbə isə 500-550 metr. Sənədləri tam qaydasındadır, sənədləri bələdiyyədir, o da deyim sizə qeyd eləyim. Qiymət isə qəşəng qiymətdir, 35 min manat. 35 min manatdan startlı qiymətdir və real alıcıya ev sahibi tərəfindən endirim də olacaq inşallah. Hörmətli izləyicilərimiz, belə bir evə sahib olmaq istəyirsinizsə, bizi ilə əlaqə saxlaya bilərsiniz. Nömrələrimi qeyd edeyim: 055 925 26 00. İnşallah zəng eləyin, gəlin baxın və bir də əlinizdə satı-çatdıq olduğunuz torpaq və yaxud da ki eviniz varsa, bizimlə əlaqə saxlaya bilərsiniz. Zənglərinizi gözləyirik. Hər zənginiz bizim üçün dəyərlidir. Çünki hamımız bizim üçün dəyərlisiniz inşallah. Sağ olun.